Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV çox maraqlı bir mövzu ilə əlaqədar bu gün də efirdədir. Əminəm ki, artıq hər birinizin məlumatınız var ki, Azərbaycanın siyasi həyatında start götürmüş bir proses hər kəsin diqqəti mərkəzindədir. Bu da əlbəttə ki, ayrı-ayrı siyasi qüvvələr partiyalar arasında keçirilən siyasi diyaloqla bağlıdır. Ümumiyyətlə, son vaxtlar məlumatlar var ki, artıq Prezident Administrasiyasında Müsavat, Azərbaycan Xalq Partiyası, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası, Böyük Quruluş Partiyası, Azərbaycan Demokratik Maarifçiliyi Partiyası, Real Partiyası və digər partiyaların sədrləri ilə görüşlər keçirilib və bu görüşlər tanışlıq xarakterli olsa da, perspektiv əməkdaşlıq sahəsində müxtəlif fikir mübadiləsinin aparılmasına da çox güman ki, yer verilib, şərait yaradılıb. Və belə olan şəraitdə ortaya sual çıxır ki, siyasi diyaloq nədir və onun ümumən ictimai siyasi hadisələrə və ölkənin inkişafına təsiri nədən ibarətdir? Məsələni çox uzatmadan qeyd edim ki, siyasi diyaloq hər bir ölkənin, hər bir cəmiyyətin öndə gedən ictimai siyasi proseslərə təsir etmək qabiliyyətində olan İnsanlarda müxtəlif rəy formalaşdırmağa qadir olan siyasi partiyalar arasında, siyasi qüvvələr arasında həyata keçirilən bir danışıqdır, bir ünsiyyət formasıdır. Bununla yanaşı, siyasi diyaloq bir ölkənin perspektivi baxımından ayrı-ayrı siyasi qüvvələrin müxtəlif fikirlərini və mövqelərini müəyyənləşdirib ortaya çıxarmış olur. Digər tərəfdən, siyasi diyaloq ayrı-ayrı siyasi qüvvələrin, partiyaların milli məsələlərdə ortaya qoyacağı konkret mövqe və təklifləri də üzə çıxarır. Siyasi diyaloq həm də bir ölkə daxilində siyasi sistemin təkmilləşdirilməsi, bir idarəçilik modelindən digərinə ağrısız, acısız, qarşı durmasız keçid üçün də zəmin hazırlayır. Siyasi diyaloq eyni zamanda partiya sisteminin inkişaf etdirilməsi, eləcə də cəmiyyət daxilində, ölkə daxilində siyasi pluralizmin daha da inkişaf etdirilməsi baxımından da xüsusi əhəmiyyətə malikdir. Və ən nəhayət, siyasi diyaloq, milli siyasi məkanın qorunması və ayrı-ayrı siyasi partiyaların, xarici qüvvələrin Troya atına çevrilməsi təhlükəsindən də ölkənin, cəmiyyətin xilas olunmasına öz təsirini göstərir, faydasını verir. Və beləliklə də gördüyünüz kimi, Azərbaycanda siyasi qüvvələr və partiyalar arasında diyaloq prosesinə start verilir və çox uğurla da davam etdirilir. Bu məqamda bir məsələni də diqqətinizə çatdırım ki, hər biriniz xəbərdarsınız ki, Cənab Prezident İlham Əliyevin təşəbbüsü ilə ölkədə sosial-iqtisadi islahatlarla yanaşı siyasi reformalar da start verilib. Və Prezident siyasi reformalara elə ilk olaraq Prezident Administrasiyasından başladı. Prezident Administrasiyasında struktur dəyişiklikləri oldu və xüsusilə də bu cür siyasi diyaloqun, siyasi ünsiyyətin qurulması baxımından siyasi partiyalarla iş şöbəsi də formalaşdırıldı. Və bugün bu həyata keçirilən siyasi diyaloq da birbaşa olaraq bu şöbənin nəzarətindədir və məsuliyyətindədir. Bu mənada düşünürəm ki, şöbə də yeni olduğundan, onun rəhbəri də yeni olduğundan, milli siyasi məkanın siyasi qüvvələri ilə, siyasi partiyaların rəhbərləri ilə tanışlığı normal olaraq qəbul edilməlidir və onun həmin siyasi partiyaların sədrlərini də, siyasi partiyaların nümayəndələrini də administrasiyaya dəvət edib onlarla söhbət aparılması da çox sadə və təəccübsüz qəbul edilməlidir. Bütün bunlarla yanaşı müşahidə edirik ki, artıq siyasi hakimiyyət ümumən siyasi sistemin təkmilləşdirilməsində maraqlıdır və bu prosesi də tək başına deyil, ayrı-ayrı siyasi partiyalarla birlikdə həyata keçirmək niyyətindədir və bu baxımdan da müxtəlif siyasi partiyalarla, konkret mövqeyi olan, cəmiyyətə təsir etmək gücündə olan partiyalarla siyasi diyaloq şəraitində bu prosesi həyata keçirmək istəyir və ona görə də bu siyasi diyaloq təşkil olunur, ayrı-ayrı partiyalar administrasiyaya dəvət olunur. Əlbəttə ki, bu addım eyni zamanda ona görə atılır ki, sabah siyasi partiyalarla bağlı, siyasi sistemin təkmilləşdirilməsi və idarəçilik forması ilə əlaqədar hər hansısa bir qərar verilərkən,
hansısa siyasi qüvvə çıxıb deməsin ki, mənim bu prosesdən xəbərim yoxdur və yaxud da ki, mən bu prosesə cəlb edilməmişdim, dəvət olunmamışdım. Siyasi diyaloq məsələsindən danışarkən bir məqamı da diqqət almalıyıq. Bu da dünya reallığıdır. Bugün hər biriniz yaxşı bilirsiniz ki, istər bizim regionda, istərsə də ətraf bölgələrdə siyasi hərbi vəziyyət çox gərgindir. Ayrı-ayrı milli dövlətlər yıxılır, banan respublikaları yaradılır, ictimai-siyasi proseslər həddən artıq gərginləşir, insanların həyatı dağıdılır, böyük insan köçü formalaşır, miqrasiya tendensiyası yaşanır. Bütün bunlar əlbəttə ki, Azərbaycan hakimiyyətinin diqqət mərkəzindədir və əminliklə deyə bilərəm ki, İlham Əliyev hakimiyyəti heç bir zaman razı olmaz ki, demokratiya adı altında Azərbaycan da bugünkü Suriyanın, Yəmənin, Liviyanın, Tunisin, Misirin, Ukraynanın, Venezuelanın gününə sayılsın. O da istisna deyil ki, Azərbaycanla bağlı imperialist qüvvələrin bu cür planları var və həyata keçirmək istəyirlər, o niyyətdədirlər. Və hər biriniz də yaxşı bilirsiniz ki, 1993-cü ildən bu günə qədər Azərbaycanda 3-4 dəfə dövlət çevrilişinə cəhd olub. Amma hər birimiz yaxşı bilirik ki, bu cəhdlərin hər biri uğursuz olub. Çünki həmin o xarici dairələrin göstərişlərini yerinə yetirən 5-ci kolon o qədər səriştəsiz və bacarıqsız olub ki, sadəcə olaraq həmin dairələrin pulunu alıb, yeyib, amma üzərinə götürdüyü öhdəliyi yerinə yetirə bilməyib. O baxımdan da istisna deyir ki, bugün artıq Azərbaycanda məkirli planını həyata keçirmək niyyətində olan xarici dairələr artıq yeni 5-ci kolon axtarışına da çıxıblar. Bu barədə əlbəttə ki, cənab prezident geniş danışdı. Bilirsiniz ki, Milli Məclisin ilk plenar iclasında cənab prezident çıxışını etdi və həmin çıxışında bu məsələlərə çox gözəl təhlil verdi. Və bu mənada bütün ayrı-ayrı siyasi partiyalara da ciddi xəbərdarlığını etdi ki, gedib sabah hansısa xarici dairənin Azərbaycanın milli maraqları əleyhinə Troya atına çevrilməsin. Çünki bunun cəmi bircə adı olacaq, o da xəyanət. Xalqa, dövlətə xəyanət yolu. Düşünürəm ki, bütün bu amilləri nəzərə alaraq siyasi hakimiyyət ayrı-ayrı siyasi partiyalarla, siyasi qüvvələrlə siyasi diyaloq qurur ki, ölkənin daxili problemlərini xaricə çıxarmayaq, ölkə daxilində onların həllinə nail olaq. Əgər bu problem ümumi dövlətimizi, cəmiyyətimizi narahat edirsə, niyə biz bunun həllini gedib hansısa Avropa təşkilatında və yaxud da Amerikan Dövlət Departamentində axtarmalıyıq? Əgər bu problemi biz öz içərimizdə həll eləməyə bacararıqsa, elə yığışaq bir yerə, siyasi diyaloq dediyimiz də budur. Müzakirə aparaq və birgə çıxış yolu, təkliflər ortaya qoyaq. Və bu da olsun əsl konsolidasiyalı demokratiya. Bir sözlə, əziz dostlar, Azərbaycanda artıq siyasi diyaloq prosesi tendensiyası başlayıb, uğurla davam edir və hər birimiz də bu prosesə uğurlar diləyirik, öz töhfəmizi verməliyik. Amma başqa bir tendensiya da müşahidə edilməkdədir. Hər zaman olduğu kimi bu dəfə də siyasi partiyaların içərisindən antimilli mövqeyinə görə seçilmiş Azərbaycan Xalq Cəbhəsi Partiyası və Əli Kərimli xüsusilə də siyasi diyaloq məsələsində ləkə atmağa, qara yaxmağa çalışır. Bütövlükdə öz partiyasını, trollarını, əlaltılarını, sosial şəbəkə vasitələrini, məhz siyasi diyaloqda iştirak edən siyasi partiyaları, onların sədrlərini və ümumiyyətlə bu prosesi ləkələmək üçün, gözdən salmaq üçün çirkin bir kampaniyaya başlayıb. Bəs görəsən, səbəb nədir? Əli Kərimli bugünə qədər hakimiyyətlə diyaloq, iqtidarla diyaloq deyirdi. Bəs nə üçün bugün real siyasi diyaloq başlayarkən Əli Kərimli artıq bu diyaloqdan imtina edir və qara güruhçu yolunu tutur? Səbəb nədən ibarətdir? Əli Kərimli niyə diyaloqdan qaçır? Bəlkə qorxur? Gəlin sizinlə birlikdə bunun səbəbini araşdıraq. Xatırladım ki, mart ayının 2-sində Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Qənimət Zahidin Azərbaycan Saatı YouTube kanalında canlı efirə çıxır və canlı efirdə elə birinci suallardan biri olur ki, ölkədə siyasi diyaloq başlayıb, filan partiyaların sədrləri görüş keçir və Əli Kərimli təkəbbürlü və çox rişxənd formasında diyaloq prosesinə ləkə atmağa çalışdı, lağ predmetinə çevirdi, güya siyasi diyaloqun bir imitasiya olduğunu nümayiş etdirməyə çalışdı. Amma
Eyni zamanda özünü ayaq yeri də qoydu ki, əgər onları da siyasi diyaloga dəvət edərlərsə, bu barədə fikirləşəcəklər. Cəmi 3 gün sonra, mart ayının 5-də Əli Kərimli Böyük Britaniyanın Azərbaycandakı səfiri ilə görüşür. İndi həmin görüşdə nələr danışılır, nələr deyilir, biz əlbəttə ki, bu barədə bilə bilmərik. Bunu bir Əli Kərimli bilir, bir o səfir bilir, bir də onların Allahı bilir. Məhz bu görüşdən sonra Əli Kərimlinin siyasi diyaloqla bağlı mövqe 180 dərəcə dəyişir. Artıq Əli Kərimli mart ayının 9-da Osman Qızı YouTube kanalında canlı efirə çıxarkən diyaloq məsələsinə bağlı çox radikal bir mövqe ortaya qoyur. Özünü çox hikkəli və təkəbbürlü aparmaqla, prosesə, prosesin iştirakçılarına yuxarıdan aşağı baxmaqla, hətta onları təhqir etmə formasında olsa da belə söylədi ki, mənim köməkçimə zəng ediblər, köməkçim mənə deyib, mən də köməkçim vasitəsilə onlara məlumat ötürmüşəm. Hətta əgər bu prosesə konkret predmet olarsa, mənim müavinim gedib iştirak edə bilər görüşdə. Bu qədər hikkə, təkəbbür nəyə lazımdır, Əli Kərimli? Sən siyasi diyaloga dəvət olunursan, bu partiyanın sədrisənsə. Əgər partiyanın sədrisənsə, gedib iştirak etməlisən diyaloqda. İştirak etmirsənsə, deməlisən ki, getmirəm. Mən bu prosesdə iştirak etmək istəmirəm. Əslində, Əli Kərimlinin bu cür təkəbbürlü və hikkəli mövqeyinə heç də təəccüblənmək lazım deyil. Çünki onun mart ayının 5-də Böyük Britaniya səfiri ilə keçirdiyi görüşdə konkret tezislərini və tapşırığını alıb. Hətta belə düşünürük ki, həmin görüşdə Britaniya səfiri Əli Kərimliyə onun oğlunun, qızının, ümumiyyətə ailəsinin Londonda, Washingtondakı rahat, bahalı həyatını xatırladı ki, yəni sənin ailənin vəziyyəti, güzaranı bizim hesabımıza təmin edilib. Əgər bizim dediyimizi etməsən, Azərbaycanda siyasi diyaloq prosesini pozmasan, o zaman başına gələcəklərdən artıq xəbərdar ol, özün bilərsən, sondan sonraki həyatın necə olacaq. Çox güman ki, Əli Kərimli bundan sonra artıq uydurma bəhanələrlə diyaloqdan qaçmaq yolunu tutdu. Və xatırlayırsınızsa, həmin canlı yayımda güya siyasi məhbus, seçki islahatı, yeni seçkilərin keçirilməsi, Qarabağ məsələsi ilə bağlı uydurma təkliflər ilə sürdü. Güya bu təkliflər keçməzsə, bunlar müzakirə olunmazsa, Əli Kərimli də gedib diyaloqda iştirak etməyəcək. Birincisi, Əli Kərimliyə demək lazımdır ki, Azərbaycanda siyasi məhbus varmı ki, siyasi məhbus predmetini müzakirə edəsən? Azərbaycanda istər Xalq Cəbhəsi Partiyasının üzvü olsun, istər digərləri olsun, konkret cinayətlərinə görə gedib içəriyə düşmüş adamlardırlar. Onlar heç bir zaman siyasi məhbus ola bilməzlər. Əgər oğurluq etmisənsə, narkotik satışına görə tutulmuşsansə, ölkə qanunlarını pozub, qanunsuz olaraq aksiya keçirib, polisə müqavimət göstərmişsənsə və həbs olunmuşsansa, bunun harası siyasi məhbusluqdur? Bu, siyasi məhbusluq ola bilsin Əli Kərimlinin ailəsinin maraqlarına görə olsun ki, həmin şəxslər üzərindən qrant qazanır ki, onlar da siyasi məhbus olaraq diqqətə çatdırılır. Növbəti məsələ seçkilərlə bağlıdır. Seçkilər keçirildi, normal, şəffaf, demokratik, xalqın iradəsini əks etdirdi, parlamentdə formalaşdı. Da bundan sonra nə seçki islahatı, bundan sonra nə seçki keçirilməsi. Bütün bunlar hamısı absurd daxı. Yəni, özün də yaxşı bilirsən ki, Əli Kərimli, sənin bu təkliflərin heç zaman keçməyəcək. Çünki bunlar absurddur və bəhanə xarakterlidir. Bütün bunlar onu göstərir ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli diyaloqda iştirakdan birbaşa imtina verə bilmədi. Çünki özü də yaxşı bilir ki, həm partiya daxilində, həm də ictimai rəydə Əli Kərimlinin nüfuzu daha da məhv olar və bir dəfəlik düşünürəm ki, siyasət karyerasına son qoyular. Ona görə də bu cür bəhanələr fikirləşib, dolayısıyla siyasi diyaloqdan imtina etdi. Ümumən fikirlərimizi artıq konkretləşdirsək, Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Əli Kərimlinin siyasi diyaloqu pozmaq, ləkə atmaq kimi cəhdlərini konkret bəndlərlə göstərə bilərik ki, səbəbləri nədən ibarətdir. Birincisi, Əli Kərimli diyaloq prosesinə ləkə atmaqla, qara yaxmaqla onu göstərməyə çalışır ki, güya biz şərt iləri sürdük, lakin bu şərt qəbul edilmədi deyə biz prosesdə iştirak etmədik. İkincisi, Əli Kərimli bu addımları atmaqla
Çox güman ki, Böyük Britaniyanın səfirindən gələn tapşırıqları yerinə yetirdi. Üçüncüsü isə Əli Kərimli hələ də xaricdəki qüvvələrə mesaj göndərir ki, mən hələ də sizin 5-ci kolon funksiyanızı yerinə yetirə bilərəm. Ona görə də məni yaddan çıxartmayın. Görürsünüz ki, mən yeganə siyasi partiyayam ki, hakimiyyətlə siyasi dialoga getmirəm, radikal mövqedə durmuşam. Bir sözlə, əgər ortada belə bir abhava varsa, Azərbaycan Xalq Cəbhəsi Partiyası bu dialog prosesinə ləkə atırsa, orada iştirak edən partiyaları, onların sədrlərini qaralayırsa, lağ predmetinə çevirirsə, təhqir etdirirsə, gələk həmən siyasi partiyalar da susmasınlar. Ortaya konkret mövqe qoysunlar, birgə bəyanat paylaşsınlar və yaxud da ki, mətbuat konferansı çağırsınlar, Əli Kərimliyə cavabın versinlar, onun yerində otuzdursunlar ki, ölkənin, xalqın gələcəyi ilə, taliyyə ilə oynamasın. Hansısa Suriyada, Liviyada, Tunisda, Misirdə demokratiya adı altında qırğınlar törədən qüvvələrin maşasına çevrilməsin. Əziz dostlar, siz də öz fikirlərinizi, mövqeyinizi ortaya qoyun. Siz də öz töhfənizi verin bu prosesə. Ki, Azərbaycanda siyasi qüvvələr arasında bu siyasi dialog baş tutsun. Çünki bunun ölkəmizə, vətənimizə yalnız xeyir olacaq. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kim onun başını oldu? Elə İlham Əliyev yaxşı.